25 may 2021-ci il tarixdə Ermənistan-Azərbaycan dövlət sərhəddində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın Geqarqonik rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi ərazisindəki mövqelərinin Güya Kəlbəcər rayonu ərazisindən atəşə tutulması nəticəsində Ermənistan tərəfindən yayılan məlumatlar həqiqətə uyğun deyil. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi və Dövlət Sərhəd Xidməti tərəfindən bu xüsusda verilən açıqlamalarda sözü gedən ittihamların yalan xarakteri daşıdığı, Azərbaycan Silahlı Qüvvələrinin bölmələri tərəfindən Ermənistan ərazisinə atəş açılmadığı bəyan edilib. Bu barədə Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd edilir ki, Ermənistan tərəfindən yayılan növbəti yalan, qarşı tərəfin öz silahlı qüvvələri arasında baş verən insidentin məqsədli şəkildə sərhəd məntəqəsində vəziyyətin gərginləşməsi üçün istifadə edilməsi cəhdidir. Ümumiyyətlə, son zamanlar Ermənistan silahlı qüvvələri arasında itkilərin, o cümlədən qeyri-hərbi itkilərin artması, sonuncu halda daxil olmaqla Ermənistan silahlı qüvvələri daxilində müvafiq araşdırmaların aparılması zərurətini üzə çıxarır. Vurğulamaq istərdik ki, hazırda Azərbaycan-Ermənistan sərhəddində vəziyyət sabitdir və nəzarət altındadır. Ermənistan tərəfini yalan bəyanatlarla vəziyyəti gərginləşdirməməyə, bu və digər məsələlərlə bağlı fikir ayrılıqlarının həllində konstruktiv danışıqlar aparılmasına çağırırıq deyə Xarici İşlər Nazirliyindən bildirilir.